Evachtınız xeyr olsun əziz Diasprofem dinləyiciləri və tamaşaçıları. Bu gün Diasprofemin qonağı hər kəsin çox sevdiyi və çox yaxından tanıdığı dəyərli jurnalistimiz Xeyal Tağıyevdir. Xeyal müəllim, xoş gəlmisiniz. Çox sağ olun. Sizi həm xoş eşitdik, həm xoş... təşəkkür edirəm, təşəkkür edirəm dəvətinizə görə, təqdimatınıza görə. Xeyal, xeyal müəllim, birbaşa elə sualımıza keçid alaq. Siz bir müddət vətən uzağında deyil verlişinizdə Blitz rubrikasının aparıcı sayıtdız və bu çox böyük bir marağa səbəb olmuşdur. Həm tamaşaçılar sizi gördü, həm siz onlara qoşuldunuz və burada əsas bir əhəmiyyət var idi, əsas bir səbəb var idi. Bu səbəb Azərbaycanlı jurnalistlərin həm bir-birini tanıması, həm onların beynəlxalq arenaya çıxması və birləşməsi fonunda idi. Bu diş şah rubrikasında hansı nəticələr əldə olundu bu verilişdən sonra? Çox düz vurduğunuz ki, bunun əsas məqsədi Xaricdə yaşayan Azərbaycanlı jurnalistlərin bir araya gətirilməsi idi. Yəni bir araya o mənada ki, biz tanış olmalı idik ilk əvvəl bir-birimizlə. Bilirsiniz ki, e, Azərbaycandan kənarda yaşayan az Azərbaycanlı jurnalistlər çoxdur və bu jurnalistlər bir-birini tanımalıdır, bir-birinlə ünsiyyət qurmalıdır. E, və məqsəd nədan ibarət? Məqsəd ondan ibarətdir ki, biz bir-birimizi tanıyaq, bir-birimizlə ünsiyyət quraq və bu ünsiyyətin zəmnində hansısa bir formada Azərbaycanın həqiqətlərini, Azərbaycanlılar haqqında məlumatların xarici ölkələrdə təqdimatı üçün birlikdə fəaliyyət görsədək. Mənim də verilişdə əsas qoyduğum məsələlər, suallar məs xarici ölkələrdə Azərbaycanlıların necə tanadılması, Azərbaycanın nəcür tanedilməsi, xoş məramlı bir ölkə olmasını necə təbliğ edilməsini təşkil etmək idi. Mənə elə gəlir ki, Jasper Konteksi bu məsələdə bizim üçün bir platforma oldu ki, biz birlikdə bu ətrafda danışdıq bizim həmkarlarımızla. Elə Verişin adı da, daha doğrusu rubrikanın adı da Blitzcher. Yəni jurnalistlərin əsas gəldikləri peşəsinasında siyasi, ictimai-siyasi proseslər ətrafında şərhlərin qurulmasıdır. Və biz də çalışdıq ki, mən suallar verərkən bizim həmkarlar həmin sualları şərh etsinlər. Daha çox müqalimə formasında, yəni dialoq formasında bir-birimizlə problemlərin qeyd edilməsi və həmin problemlərin üzərində iş Belədir mənim mümkün səhətdə mənim təsəvvürümdə bir yol xəritəsi var ki, məsəl üçün necə ola bilər ki, biz xaricdə yaşayan azərbaycanlı jurnalistlər bir ictimai birlik yaradaq. Xaricdə yaşayan azərbaycanlıların ictimai birliyi. Və bu birlik vasitəsilə biz xaricdə gedən, müxtəlif ölkələrdə gedən ictimai-siyasi proseslərə biraz indi gürültülü səslənir amma hər halda yəni cüzi də olsa təsir edə bilərikmi? Təsir etmək imkanlarımız axtarılıb toplanmalıdır. Düşünürəm ki, elə bu bir başlanğıcıdır. Bu rubrika bir başlanğıcıdır. Bu barədə çox düşünülməli, fikirləşmək lazımdır. Və bayaqlar da dediyim kimi Bizim məqsədimiz, əsas məqsədimiz, qayəmiz Azərbaycanı tanıtmaq. Azərbaycanın maraq və mənəfəətlərini bir Azərbaycanlı olaraq, təbii ki, indi, e, müxtəlif ölkələrdə yaşayan Azərbaycanlı jurnalistlər həmin ölkələrin vətəndaşları ola bilər, amma onlar öz ölkəsinə bağlıdılar. Soyu kökü Azərbaycana bağlıdır. Azərbaycana bağlıdır və həmin soyu kökü e, onlar üçün əhəmiyyət mühüm əhəmiyyətli təsir və o mühüm əhəmiyyətin əsnasında biz bu formada əmə çalışdığımızı vurmalıyıq və Azərbaycanın mənfəə və maraqlarını müdafiə etməliyik mənim fikrimcə. Baxın, dediniz ki, başlanğıcına artıq biz qoyduq. Biz buna start verdik və bu işin ən çətin tərəfi idi. Hazırda dünyada yaşayan Azərbaycanlı jurnalistlər və digər ola bilər Azərbaycanlı aktiv insanlardır bax, ə, müəyyən yaşadıkları ölkənin cəmiyyətində bax. Onlarla ə, hansı ideologiya ətrafında sıx birləşib, hansı mərhələlər üzrə getməyi və həmin o yol xəritəsini ə, necə çizmək olar? Bizim yana ideologiyamız var. Mən düşünürəm. Mənim üçün belədir və düşünürəm ki, mənim həmkarlarım üçün də belədir. Və yoxlar da dediyim kimi, biz Azərbaycanlıyıq. İlki əvvəl. İdeologiyamız bizim vətəndir. İdeologiyamız bizim bayrağımızdır, himnimizdir, əlbimizdir və biz bu ətrafda birləşə bilərik. Bizim hakimiyyət sütunlarımızdır. Hər çəndmən yenə də deyirəm, biz ola bilər ki digər ölkələrin vətəndaşlarıyıq amma buna baxmayaraq faktiki olaraq biz mənə ikili vətəndaşlıq daşıyıcılarıyıq elə deyilmi yəni həm təbii olaraq ola bilsin həm rəsmi olaraq həm də mənə ikili vətəndaşlıq daşıyıcıları eyni zamanda yaşadığımız ölkələrdə Azərbaycanı təmsil etməklə Azərbaycanla həmin ölkələrin ilişkilərini genişləndirmək dərinləşdirmək məqsəd də var. Xüsusən də bu məncə daha çox Avropa ölkələrinə aid edilməlidir. Çünki məyli yariki Azərbaycan da Avropa dəyərlərinin bərqərar olunması, Avropa dəyərlərinin inkişaf ettirilməsi təbii ki bizim milli deyək, xüsusiyyətlərimizi saxlamaqla bizim üçün çox vacib əhəmiyyət daşıyır. Çünki siz bilirsiz ki, məsəl üçün Türkiyə kimi bizim qarşımızda nümunəmiz var. Türkiyə o zaman inkişaf eləməyə başladı ki, məs öz həyatını, ictimai-siyasi həyatını, iqtisadi həyatını, belə demək mümkünsə, iqtisadi, iqtisadiyyatını həmin o qərb prinsipləri, Avropa prinsipləri üzərində qurmağa başladı. Onu əsasən formalaşdırdı. Bəli. Və mənə elə gəlir ki, xaricdə yaşayan, xüsusən də bizim Azərbaycanlı jurnalistlərin bu barədə məsbu bu sahədə ə, geniş imkanları və həm təcrübələri var, çünki həmin ölkələrdə yaşayırlar. Həm də bölüşə biləcək təcrübələri var. 44 günlük Vətən müharibəsində Azərbaycan istər hər ordusu ilə, istər hər ordusunun taktikası ilə, gedişatı ilə, istər ə, dövlətin siyasəti ilə çox uğurlu manevrlər elədi və təbii ki, haqq ədalət öz yerini tapdı heçəkar bir jurnalist olaraq 44 günlük vətən müharibəsinə qədər və bundan sonra dünya medianın Azərbaycana mövqeyini qısaca istərdim analiz eləyəsiz. Təbii ki, Azərbaycanı tanıdılar, əvvəlkindən daha çox tanımağa başladılar, çünki məlumatların, informasiyanın manşetlərində oldu, diqqət mərkəzində oldu Azərbaycan və nə yaxşı ki, biz güc nümayiş etdirməyə bacardıq. Nə qədər təzadlı bir fikir olsa da, nə qədər təzadlı yoxsa ziddiyyətli bir fikir olsa da, mən onu dəbəliyəm çünki mən düşünürəm ki, bu həqiqət bu reallıq olundan ibarətdir ki, dünya gücə yalnız ədalətə yox. Ədalət həm də özünü müdafiə etməyə bacarmalıdır. Güclü ədalətə hörmətlə yanaşırım. Və Azərbaycan 44 günlük savaş zamanı yəri gelmişkən ə orada şəhid olmuş bizim əskirlərə, Allah rəhmət eləsin. Onların sayəsində biz bu uğuru qazandıq. Bunu bir saniyə də olsun unutmaq olmaz. Demək olar ki, ətraf ölkələrin və ümumiyyətlə dünya ölkələrinin bir qisminin, yəni bu regiona yaxın olan və yaxud da ki bu regionda maraqları olan ölkələrin münasibətləri müsbət yöndə Azərbaycanla qarşı dəyişdi. Burada hər şey aydın idi. Yəni ədalət, suverenliyin müdafiəsi, ərazi bütövlüyünün müdafiəsi əsas götürülməli idi və Azərbaycan bunu özü etdi. BMT-nin Gablo ilə o qətnamələrini yerinə yetirməsini Azərbaycan özü etdi, öz gücünə etdi. Və əlbəttə ki, burada Türk əmmunisibəti də əhəmiyyətli, mühüm rol oynadı. Və mən düşünürəm ki, bu uğuru Azərbaycan haqqında təsəvvürləri bir qədər də, yəni inkişaf ettirmək lazımdır. Azərbaycan nəinki hərbi cəhətdən, hərbi strateji cəhətdən güclü bir ölkədir. Azərbaycan həm də iqtisadi cəhətdən, yəni həmin geri alınmış ərazilərin bərpası və yenidən qurulması sayəsində növbəti mərhələ gəlir. Və həmin mərhələdə də Azərbaycan özünü tanıtdırmalıdır. Mənim elə gəlir ki, indi dövlətin siyasəti də mənə buna yönəlib. Mən düşünürəm ki, mənim müşahidələməyə görə mən Rusiyada yaşayıram. Mənim müşahidələməyə görə Azərbaycanla olan hörmət artıb. Həm siyasətçilər, eee, dairə içərisində siyasətçilər cəmiəsində, həm də adi insanların hər halda siyasətlə maraqlanan insanların əlbəttə ki, abovatsillərdən söhbət getmir. İctimai proseslərlə, siyasətlə, beynəlxalq münasibətlərin maraqlanan insanların arasında Azərbaycanla olan hörmət artıb. Düzdür, biz zaman-zaman qısaca -zaman, da olsa, bəzən neytral olmayan mövqelər də gördüyü, amma bunlar çoxluq təşkil eləmirdi və mən hesab edirəm ki, burada ən çox hardası müəyyən rəğbətin qazanılması, həm də ordunun əks tərəfə düşmənə nəzərən daha ədalətli prinsiplərlə vuruşması, sivil insanları hədəf almaması və vəhşilik törətməməsi idi. Təbii, təbii, buna ümumiyyətlə qərb ölkələri, elə Rusiya özü də çox əsasiyyətlə yanaşırdı bu proseslərə. Təbii, siz bilirsiniz ki, Məndiyazprasın xarici ölkələrdə təsiri az deyil və təbii ki, nə yaxşı ki biz bunun qarşılığında texniki vasitələrdən ucur istifadə edə bildik ki, dəqiq zərbələr bizim yəni orlu nöqteyə nəzərdən. Dəqiq zərbələr endirildi və o sivil insanlar arasında tələfatlar, demək olar ki, bu praktiki olaraq heçə endirildi. Bu çox mühüm məsələdir. Peşəkarlıq göstərildi. Bəli, peşəkarlıq, yüksək peşəkarlıq göstərildi və mən sizə deyim ki, hətta o bəzən deyirlər, müəyyən deyək ki, hərbi məktəblərdə bizim təcrübəmiz öyrənilir. Mən sizə tam əminliklə deyə bilərəm ki, bu barədə mənim məlumatım var. Bu elə-belə, yəni gəlişi gözəl sözlər deyil. Doğrudan da elədir. Müəyyən yerlərdə bu bizim təcrübəmiz öyrənilir. Bizim deyəndə yəni Azərbaycanın Azərbaycan dövlətinin, bizim əskərlərin, bizim hərbiçilərin o yaratdığı ordu və nümayiş etdirdiyi o texniki üstünlüklər, insani keyfiyyətlər hətta digər insani keyfiyyətlər, yəni e, moral bu çox vacibdir də hərbi də. Onlar hamısı öyrənilir. Mənəvi dəyərlər, psixoloji də. məsələlər elə bir käf dəncə də ingilis mediasında baxmayaraq ki, müharibədən 2 il keçib, Azərbaycan ordusunun gedişatı, taktikası da xeyli önə çəkilmişdi və təriflənmişdi. Bu gün Azərbaycan jurnalistləri, jurnalistikası öz ölkə daxilində müəyyən uğurların ə bacarır, yəni əl çatır, bunu qazanır. Amma bu gün Azərbaycan jurnalistikasının beynəlxalq arenaya çıxması üçün nələr edilməlidir, hansı mərhələlər keçilməlidir, xəyir mələm. Bilirsiniz, mən, mən üzərmə məsuliyyət götürüb deyə bilmərəm ki, yəni biz bir bunu eləməliyik, iki bunu eləməliyik, üç bunu eləməliyik. Ümumiyyətlə mən bilirəm ki, Azərbaycanda jurnalistika sahəsində mühdələrdir ki, jurnalistlər hamıdan çox ən əvvəl hammadan əvvəl özlərini özləri tənqid eləyir. Yəni bu da çox müsbət oldu əslində. Çünki insan özünə qarşı tənqidi münasibətli olmalıdır. Bu həm insana aid də müəyyən peşə sahiblərinə aidd ki, onlar özləri öz qüsurlarını tapıb görüb, onları deyək ki, düzəltməyə çalışmalıdırlar. Binalq da səviyyədə tanınmaq üçün bir növ bir, bir ən birincisi. Mən düşünürəm ki, professional oluq səviyyəsi artır olmalıdır və yayım imkanları artır olmalıdır. Yəni indi kabel televiziyaları məsələn, payk televiziyaları, bunlar fəaliyyət görür. Elə YouTube vasitəsilə evet, məsələn, internet televiziyaları. Buların imkanları artırılmalıdır. Həm kəmiyyət baxımından, həm keyfiyyət baxımından. Və xüsusən də xarici dillərdə yayım Məsəl üçün elə deyək ki, ingilis dilidir, rus dilidir. Hətta mən digər dilimcə Erməni dilində yayımların təşkili, Gürcü dilində yayımların təşkili, Dağistan xalqları millətləri dilində yayımlar, məsəl üçün Volga boyu millətlərin dillərində yayımlar. Onlar da əsasən türk dili millətlərində, bilirsiniz. Və bu cür belə deyək, mərkəzin yaradılması bəlkə də vacibdir. O siz dediyiniz kimi yəni beynəlxalq səviyyədə Azərbaycan jurnalistlərinin tanındırılması üçün, Azərbaycan haqqında məlumatların yayılması üçün indi də var. Məsələn, rus dilində bizdə yayımlar var. İngilis dilində də var. Amma keyfiyyət və bəqlərdə dediyim kimi keyfiyyət və kəmiyyət biraz genişləndirilməlidir. Daha doğrusu artmalıdır. Mənim düşüncəmə görə bu da mərkəzləşdirilmiş, düşünülmüş, yəni Uh, də mantıklı şəkildə ardıcıl həyata keçirilməlidir. Hər bir şeyin əsasında analiz durmalıdır, analitika durmalıdır. Və məqsədlərin və eyni zamanda məqsədlərin və vəzifələrin doğru, dürüst, düzgün mənəlləşdirilməsi durmalıdır.